Salam, hər vaxtınız xeyir. Aktual verilişinin növbəti buraxılışı efirdədir. Aktual verilişinin. Bugünkü qonağım siyasi şərhçi Gültəkin Hacıbəylidir. Gültəkin xanım, xoş gəlmisiniz studiyamıza. Təşəkkür edirəm. Dəvətinizə görə minnətdaram. Təşəkkür. Biz təşəkkür edirik gəldiyiniz üçün. Biz Gültəkin xanımla bugün Azərbaycanın xarici siyasəti, eyni zamanda xarici ölkələrində Azərbaycana münasibəti haqqında danışacağıq. Elə Gültəkin xanım, ilk olaraq başlayaq bu sanksiyalar məsələsindən. Ötən gün Helsinki komitəsində bu barədə müzakirələr oldu. Amerika Birləşmiş Ştatlarının Helsinki komissiyasının sədri Chris Smith qanunun aliliyi və insan haqları naminə Azərbaycan demokratiya aktını təqdim edib. Bununla əlaqədar verilmiş bəyanatda deyilir ki, Azərbaycan hökumətinin müstəqil jurnalistlərin, müxalifət siyasətçilərinin və vətəndaş cəmiyyəti qruplarının səslərinin susdurulmasına yönəldilmiş və illərlə davam edən sistematik səylərin ardınca Helsinki komissiyasının sədri respublikaçı Chris Smith Azərbaycanda Demokratiya 2015 adlı qanun layihəsini təqdim edib. Bu qanun Azərbaycan hökumətinin yüksək vəzifəli rəsmilərinə Birləşmiş Ştatlara səfər vizalarının verilməsindən imtina edilməsini nəzərdə tutur. Gültək xanım, bu sanksiyalar məsələsi uzun müddət idi ki, müzakirə olunurdu, daim səsləndirilirdi, amma bir real bir hərəkət yox idi. Artıq deyəsən, reallaşmağa başlayır, bir addım atıblar irəli. Bu Azərbaycana lazım idi mi? Sözsüz ki, bu addımın atılması Azərbaycana lazım deyildi, bugün də Azərbaycana lazım deyil və bəlkə də sadəlöv görünəcək, amma məndə haradasa kövrək bir ümid var ki, düzdür, ümid sonuncu ölür, Hı-hı. bəlkə də bu mənim hədsiz dərəcədə optimizmimdən qaynaqlanır ki, mən bunun baş verməsini istəmirəm, ancaq təəssüf ki, reallıq mənim optimizmimi təsdiq etmir. Ancaq yenə də məndə bir kövrək inan var, ümid var ki, Azərbaycan hakimiyyəti sona dək getməyəcək, bu uçurumun astanasına gəlib çatıb, bax, uçurumun bir addımlığında dayanacaq və geri addım atacaq. Əslində, bu geri addım atmaq, irəli addım atmaq demək olacaq, insan haqlarına doğru, demokratiyaya doğru, qanun aliliyinə doğru, Azərbaycan xalqının və dövlətinin maraqlarına doğru addım atacaq və Azərbaycanı bu uçurumun kənarından geri döndərməyə bacaracaq. Biz gözəl bilirik ki, Amerika siyasətində qərarların qəbul edilməsi uzun bir zaman alır. İstənilən qərar qəbul olunarkən o bəlkə 100 dəfələrlə, bəlkə 1000 dəfələrlə ölçülür, biçilir, təhlil edilir. Və yalnız bundan sonra, dəfələrlə təhlil ediləndən sonra, analiz ediləndən sonra, detallarına qədər araşdırılandan sonra qərar qəbul edilir. Qərar, ancaq artıq qərar masaya yatırıldısa, geriyə yol yoxdur. Və biz bilirik ki, hətta 60-cı illərdə qəbul edilmiş qanunlar var ki, bugünə qədər o qanunlar əksinə paradoksal səslənir, məzmunu, mahiyyəti deyib, ancaq o qanunlar bugünə qədər də ləğv olunmur. Bu, məsəl üçün, mən sizə 907-ci düzəliş göstərə bilərəm. Digər qanunlar qəbul göstərə bilərəm ki, bunların ləğv edilməsi proseduru çox çətindir və onlar qəbul ləğv edilmir. Ona görə də mən çox arzulayardım ki, Azərbaycan hakimiyyəti o qanun qəbul edilənə dək əlində olan o qısa bir zamandan, deyərdim ki, günlər qalıb. Çünki yanvarın əvvəlində artıq Konqresdə dinləmələrin dəqiq tarixi bəlli olacaq. Böyük ehtimalla mart ayına dinləmələrin keçirilməsini planlaşdırırlar. Ancaq yanvarın ilk günlərində artıq bu tarix məlum bəlli olacaq. Çox istəyərdim ki, Azərbaycan hakimiyyəti o yanvarın ilk günlərinə qədər atılmalı olan addımları atsın, ən azı siyasi iradə nümayiş etdirsin və bu siyasi iradə bugünə qədər edildiyi kimi imitasiya olmasın, görüntü olmasın, bir nəfərin azadlığa buraxılması, onun əvəzində başqa birinin həbs edilməsi tipli imitasiyalar olmasın. Bu qanunun qəbul edilməsindən bir neçə gün öncə Leyla Yunus azadlığa buraxdı və doğrudan da demokratik cəmiyyət, dünya ictimaiyyəti, demokratik institutlar, Azərbaycanda vətəndaş cəmiyyəti dərindən bir nəfəs aldı. Biz rahatlandıq, ancaq bunun üstündən bir gün keçmədi Leyla Yunus rangında başqa birisi, Azərbaycan müxalifətinin liderlərindən biri, aparıcı partiyanın, Xalq Cəbhəsi partiyasının sədr müavini Fuad Qəhrəmanlı həbs olundu. Və belə çıxdı ki, Leyla Yunusun azadlığa buraxılmasını heç bir halda ölkədə insan hüquqları və azadlıqlarının vəziyyətinin yaxşılaşdırılması kimi təqdim etmək olmaz. Və görünür
görünür, bax belə addımlar, ya bu imitasiya xarakterli addımlar nəhayət etibarilə Amerika Birləşmiş Ştatlarının siyasi dairələrində elə bir fikir formalaşdırdı ki, ciddi addımlar atılmasa, sanksiyalar tətbiq edilməsə, ciddi tədbirlər görülməsə, Azərbaycanı bu siyasətdən, deməli, demokratiyanın boğulması, insan haqlarının tapdalanması siyasətindən çəkindirmək mümkün olmayacaq. Gütək xanım deyirsiniz ki, Azərbaycan uçurumun dibindədir, yəni kənarındadır, bir addımlığındadır. Nədir bu uçurum? Özünüz görürsünüz, söhbət dünyanın aparıcı gücləri ilə qarşı durmadan gedir. Bugün, dünən elə təsadüfdən mi, ya zərurətdən mi, elə dünən Amerika Birləşmiş Ştatlarının Mərkəzi Bankı funksiyasını yerinə yetirən Federal Ehtiyat Sistemi, FED adlandırılan, bəziləri tərəfindən FES adlandırılan bu sistemin qərarı ilə deməli dolların uçot dərəcələri 0-dan %25 punkt qaldırıldı. 0-dan o %25-dən 0-dan %50-yə çatdırıldı. Və bu kiçik dolların dərəcəsinin, uçot dərəcəsində bu kiçik artım dünya iqtisadiyyatını silkələdi. Dünəndən birjalarda inanılmaz bir həyəcan yaşanır, inanılmaz bir gəlişmə yaşanır. Zaten xeyli müddət idi ki, FED-in qərarı gözlənilirdi. Bununla bağlı bütün dünya diqqətini ora yönəltmişdi. Bütün dünya diqqətini bu məsələyə yönəlmişdi. Yəni, Amerika Birləşmiş Ştatlarının Mərkəzi Bankı dolların uçot dərəcəsində cüzi, özdə daha öncədən 0,5 artım gözlənilirdi, daha az artım həyata keçirdilər. Ancaq bu cüzi artımla əgər dünya birjaları təlatümə gəlirsə, dünyanın maliyyə bazarında yeni situasiya yaranırsa, dolların möhkəmlənməsi ilə, cüzi möhkəmlənməsi ilə əgər avro kimi hətta valyutanın özü belə, digər valyutalar, xüsusilə Azərbaycan manatı kimi zəif valyuta, yuan, rus rublu kimi zəif valyuta, türk lirəsi kimi bir valyuta zəifləyirsə, bu artıq o deməkdir ki, Amerika Birləşmiş Ştatlarının iqtisadi gücü dünyanın iqtisadi gücünün böyük bir hissəsidir. Və belə bir gücü saymazdan gəlmək, belə bir gücə qarşı lazımsız, faydasız aqressiya nümayiş etdirmək, demarş nümayiş etdirmək hansı fəsadlar törədir, bunu ən azı Rusiyanın timsalında biz görürük. Rusiyanın iqtisadiyyatı Azərbaycanla müqayisə edilməz dərəcədə, güclü iqtisadiyyat olub, düzdür. Yenə də zəifdir qərb iqtisadiyyatı ilə, azad bazar münasibətlərinə mövcud olduğu iqtisadiyyatlarla müqayisədə, ancaq Azərbaycanla müqayisədə Rusiya nəhəng dövlətdə böyük təbii resurs ehtiyatları var, təbii resurslarına görə dünyanın ən zəngin ölkəsidir və orta və kiçik sahibkarlıq Azərbaycanla müqayisə edilməz dərəcədə yaxşı təşəkkül tapmışdı bu ölkədə. Ən azı Azərbaycanda çörək qazana bilməyən insanlar Rusiyada xırda bizneslə məşğul olub, ailələrini dolandırırdılar. Qastrobaytırların sayı 2 milyondan artıq idi. Belə bir ölkənin iqtisadiyyatı artıq çöküpsə, belə bir ölkə artıq çıxılmaz bir vəziyyətə qalıbsa, Azərbaycan kimə meydan oxuyur və nə məqsədlə meydan oxuyur? Digər tərəfdən, Amerika Birləşmiş Ştatlarının qərarının ardınca Avropa Birliyinin qərarı özünü çox gözlətməyəcək. Və biz çox gözəl bilirik ki... Geri gəlmişən Torbörün yaqlantı ilə araşdırmalar başlayıb, bu barədə bir qədər sonra danışacaq. Ancaq nə sanksiyalarla bağlı, nə də ki, sizin burada dediklərinizlə bağlı hakimiyyət nümayəndələri demək olar ki, razılaşmırlar. Onlar bildirirlər ki, əksinə, Azərbaycanın iqtisadi inkişafını, sosial rifahının artmasını onların gözü götürmədiyi üçün Azərbaycana bir növ bununla sanksiyalar, təzyiq göstərmək istəyirlər. İqtisadiyyatı 100 dəfələrlə Azərbaycan iqtisadiyyatından böyük olan ölkələr, Avropa Birliyi, Amerika Birləşmiş Ştatları niyə Azərbaycanın zəif və kövrə iqtisadiyyatını gözü götürməsin? Axı, bir daha qeyd edim ki, Amerika dollarının uçot dərəcəsində cüzi artım, əgər Azərbaycanda ajataj yaradırsa, narahatlıq yaradırsa, manatın zəifləməsi prosesini labüdləşdirirsə, belə olan halda niyə Amerika Birləşmiş Ştatları özündən qat-qat zəif olan bir ölkənin iqtisadiyyatını və öz milli valyutasından müqayisə edilməz dərəcədə zəif olan bir valyutaya qısqancılıqla yanaşsın. Sadəcə mən məntiq tapa bilmirəm və bu məntiq görə bilmirəm. Bu o qədər bayağı və məzmunsuz bəyanatlardır ki. Azərbaycanda elə bir situasiya yoxdur ki, Azərbaycan Rusiya ya başqa ölkə deyil ki, onun rəsmi şəxsinə qarşı sanksiya qoyulsun.
Milli Məclisin İnsan Hüquqları Komitəsinin sədri Aslan Şahverdiyev Demokratiya Aktakta qərar layihəsindən danışarkən belə deyib, o Azadlıq Radiosunun açıqlamasında bildirib ki, belə bir sanksiya qoymaqla ABŞ səhvə yol vermiş olar. Komitə sədrinin fikrincə Azərbaycanda insan hüquqları sahəsində problem yoxdur. Aslan Şahverdiyev İnsan Hüquqları Komitəsinin sədri deyil, İnsan Hüquqları Komitəsinin sədri Bahar Muradovadır. Ola bilsin o üzvüdür və Bəli. Ola bilsin ki, radionun saytında bu səhv gedib, mən də bunu bu formada formada səhv oxudum, özür istəyirəm. Amma maraqlı, məsələnin maraqlı tərəfi odur. Budur ki, niyə məhz indi sanksiyalar məsələsi gündəmə gəlir? Sizin dediyiniz kimi, Leyla Yunusun azadlığa buraxıldığı bir dönəmdə, əf gözləntiləri olduğu bir dönəmdə, bilirsiniz ki, bəyanatlar verilir ki, Həmrəylik günü ilə bağlı əf gözləntisi var, prezident əf imzalayacaq. Bu, yəni, hakimiyyətlə qərb arasında bir növ buzların əridiyi bir dönəmdə bu əflə həm də Leyla Yunusun azadlığa buraxılması ilə əlaqələndirənlər var bunu ki, buzlar artıq əriməyə başlayır. Niyə məhz indi sanksiyalar məsələsi ortaya çıxır? Bəlkə bu istiləşməni, buzların əriməsini istəməyən qüvvələr var və onlar bu sanksiyaları, yəni bununla Azərbaycan hakimiyyətini qıcıqlandırmaq istəyirlər. Sanksiyalar təşəbbüsü ilə çıxış edən Chris Smith Amerikanın Respublikaçılar Partiyasının liderlərindən biridir. Bu partiya həm Amerika Kongresinin hər iki palatasını, həm Nümayəndələr Palatasını, həm Senatında üstünlüyə malikdir, səs çoxluğuna malikdir. Və Chris Smith'in təklif etdiyi qanun layihəsi təkcə onun öz iradəsini deyil, həm də təmsil etdiyi partiyanın iradəsini ifadə edir. Digər tərəfdən hal-hazırda hakimiyyətdə olan Obama administrasiyası, demokratların administrasiyasıdır və demokratların bu məsələyə münasibəti ortadadır. Onlar dəfələrlə ən yüksək səviyyədə John Kerry səviyyəsində, dövlət katibi səviyyəsində, digər rəsmilər səviyyəsində Azərbaycanda vəziyyətlə bağlı öz kəskin dərin narahatlıqlarını və kəskin etirazlarını bildiriblər və bu günlərdə artıq hakimiyyət mediası sözdə etiraf edir ki, 6 aydan artıq bir müddətdə Azərbaycanın Amerika Birləşmiş Ştatlarındakı səfirliyini Amerika administrasiyası, Obama administrasiyası ümumiyyətlə görməzdən gəlir, onun görüş təkliflərini belə, xahişlərini belə qəbul etmir. Yəni, əgər bu təklifin arxasında həm respublikaçılar, həm demokratlar varsa, bütövlükdə senat varsa, bütövlükdə nümayəndələr palatası, kongres varsa, dövlət departamenti varsa, Obama administrasiyası varsa, biz necə bunu Azərbaycanı sevməyən qüvvələrin və ya bəzilərinin təqdim etdiyi kimi erməni pərəst qüvvələr. Amma mən onları demədim, Azərbaycanı sevməyən qüvvələr demədim. Mən deyirəm ki, niyə bu yaxınlaşmanı istəməyən qüvvələr var bəlkə? Mən izah edim nə üçün indi zamanlama məsələsini. Birincisi, o deputatın fikri ki, niyə Azərbaycan Rusiya deyil, buna tətbiq olunmur, Rusiya tətbiq edir. Azərbaycanda insan hüquqlarının vəziyyəti bəzi parametrlərinə görə Rusiyadan kritikdir. Ən azı, deməli, siyasi məhbus məsələsinə görə. Biz bilirik ki, siyasi məhbusların ən aktual olduğu ölkə Rusiyaydı, Belarusuydu. Belarusda bugün siyasi məhbus qalmayıb. Bu yaxınlarda Belarus prezidenti Aleksandr Lukaşenko ölkəsində olan sonuncu siyasi məhbusu belə azadlığa buraxdı. 6 nəfər azadlığa buraxıldı. Rusiyada isə haradasa təxminən... Və maraqlısı bu idi ki, sanksiyalar qoyulmuş Belarusda cəmi 6 siyasi məhbus var imiş. Rusiyada isə siyasi məhbusların sayı 30-40 nəfər arasında təxminən təqdim edilir. Bəziləri daha az göstərir bu sayı. Azərbaycan ərazisinə görə, əhalisinin sayına görə Rusiyadan çox kiçikdir. Yəni, Azərbaycan 9 milyon əhalisi var, Rusiyanın əhalisi haradasa 140 milyonun üzərindədir. Və belə olan halda təxminən Azərbaycan əhalisindən 20 dəfə böyük olan bir ölkədə siyasi məhbusların sayı Azərbaycandakı siyasi məhbusların sayından 3 dəfə azdır. Siz bu nisbəti çıxardın və görün ki, Azərbaycanda insan hüquqlarının vəziyyəti daha acınacaqlıdır, yoxsa Rusiyada. Digər bir tərəfdən, niyə indi Leyla Yunus azadlığa buraxıldığı bir vaxtda? Leyla Yunus azadlığa buraxıldı, ancaq Leyla Yunusun azad olunduğu günün səhərisi Fuad Qəhrəmanlı həbs edildi. Nə dəyişdi? Düzdür, mən Leyla xanımın azadlığa çıxmasına çox sevinirəm. Onun səhhətini nəzərə alaraq, onun yaşını nəzərə alaraq, onun qadınlığını nəzərə alaraq, xüsusilə çox ağır xəstəliyi nəzərə alaraq, mən hesab edirəm ki, Fuad Qəhrəmanlı özü belə buna sevinir ki, Leyla Yunus azadlığa buraxıldı, əvəzində onu həbs etdilər. Çünki bir daha deyim ki, o xanımın, Leyla xanımın sağlıq durumu çox kritik idi. Ancaq nə dəyişdi? Yəni, Azərbaycan Vətəndaş Cəmiyyətinin bir görkəmli nümayəndəsini buraxdılar və Azərbaycan siyasi partiyalarının siyasi sistemini
sisteminin başka bir görkəmli nümayəndəsini, liderlərindən birini həbsə atdılar. Bu imitasiyanın davam etdiyini göstəricidir. Digər bir məsələ, əf gözləntisi var cəmiyyətdə. Evet. Axı bugünə qədər dəfələrlə belə əf fərmanlar olub. Əf sərəncamları imzalanan zaman azadlığa buraxılan insanlar əsasən əf ərizələri yazmış, hansı bir formada tövbə edən insanlar olub və ya kifayət qədər deməli, aldığı cəzanın kifayət qədər böyük bir hissəsini çəkən insanlar olub və az sayda insanlar azadlığa buraxılıb. Onun əvəzində həbs olunanların sayı onlardan daha çox olub. İndinin özündə baxın, bu yaxınlarda Nardaran hadisələri baş verdi və 20 nəfərdən artıq insan orada deməli, həbs olundu. Amma hələ də tam olaraq rəsmi açıqlanmayıb. Biz bilmirik ki, Nardarandakı həbs olunanlarda hansı ittiham irəli sürüləcək. O barədə heç bir məlumatımız yoxdur. Mən sadəcə olaraq bu məsələni hansı rakursdan qeyd edirəm ki, prosessual hüquqlar rakursundan ki, orada həbs olunan insanların əksəriyyətinin bugünə qədər vəkillə təmin olmasında problemlər var. Vəkillər onlarla görüşməyində problemlər var. Yəni biz məlumat ala bilmirik onlarından bağlı. O baxımdan yəni konstitusiyanın verdiyi konstitusiyon hüquqlar, prosessual hüquqlar pozulur. Ancaq konkret olaraq yəni onların nədə ittiham olunmasından bağlı doğrudan da çox bir qaranlıq bir vəziyyətdir və təbii ki, hökumət bu məsələyə aydınlıq gətirməlidir. Verdiyim sualın davamı olaraq, Avropa Şurası Parlament Assambliyasının baş katibi Torbjørn Jagland'ın dekabrın 16-sında Azərbaycanda insan haqlarına hörmət məsələsini araşdırmağa başladığı haqqında bəyanat verib, Torbjørn Jagland verib bu bəyanatı. Yəni, dediyim oldu ki, arda-arda baş verir proseslər. Yəni, hücum və yaxud da ki, hakimiyyət tərəfi bunu təzik deyir, sanksiyalar və yaxud da ki, pisləmələr bir tərəfdən deyil. ABŞ-la yanaşı, həm də Avropa Şurası Parlament Assambliyasından da həmin bəyanatlar gəlir. Sizcə bu təsadüfdür? Bilirsiniz, mən biraz fərqli yanaşıram bu məsələyə. Axı, hakimiyyətin atdığı addımlar da arda-ardına çox ağır, əzici repressiya addımları idi. Baxın, cənab Jagland nə vaxt belə deyək də silkələndi, nə vaxt artıq sərt mövqədən çıxış etməyə başladı. İlqar Məmmədovla bağlı Avropa Şurasının siyasi məktəbinin Azərbaycandakı nümayəndəsi, faktiki olaraq Avropa Şurasının bir işçisi olan bir insan Azərbaycanda deməli, müxalifət liderlərindən biri sayıla biləcək bir insan, bir müxalif hərəkatın rəhbəri olan bir insanla bağlı Avropa Məhkəməsinin qərarı var və o azadlığa buraxılmalıdır. Bu qərar icra olunmur və bu qərar icra olunmadığına görə Avropa Şurası Nazirlər Komitəsi Azərbaycanı o qərarın icrası ilə bağlı Azərbaycana 4 dəfə müraciət edir. Bəli. Bu müraciətlərin hamısını Azərbaycan hakimiyyəti sanki eşitmir, nəzərə almır və artıq özü də şoka düşmüş Avropa Şurası rəhbərliyi, Avropa Şurası Nazirlər Komitəsi 5-ci qərarını qəbul edir və bu qərarda yazır ki, biz düşünürük ki, bəlkə o qərarı ingilis dilində Azərbaycan hökuməti anlaya bilməyib, onun mahiyyətini dərk edə bilməyib və biz bu qərarın İlqar Məmmədovun dərhal və qeyd içərisində azadlığa buraxılması ilə bağlı qərarın tərcümə edilib, Azərbaycan dilinə tərcümə edilib müvafiq strukturlarda yayılması ilə bağlı qərar qəbul etmişik. Baxın, görün, ölkənin imici baxımından nə qədər arzulanmaz, nə qədər xoşa gəlməz bir situasiyadır ki, 5 dəfə qərar qəbul ediblər Avropa Şurasının, Avropa Məhkəməsinin qərarının icra olunmaması ilə bağlı. Və yalnız bundan sonra Jagland Azərbaycan üzrə xüsusi bir missiyanı həyata keçirməsindən bağlı qərar qəbul edib. Xüsusi araşdırma. Və mən hesab edirəm ki, şəxsən bu çox gecikmiş addımdır. Yəni İlqar Məmmədovun azadlığa buraxılması ilə bağlı daha öncədən daha qətiyyətli addımlar atmaq lazımdır. Bəlkə də siz deyən kimi Gültəkin xanım gecikmiş addımdır, amma bunu bir ay əvvəl vermək olardı, 2 ay əvvəl vermək olardı. Niyə məhz indi sanksiyalarla eyni vaxtda təsadüf etməsi bir qədər şübhəli görünür. Çünki bilirsiniz, hadisələrin inkişafı gəlib elə bir nöqtəyə çatıb ki, yəni buna doyma nöqtəsi deyirlər. Yəni o son damla artıq rolunu oynayan proseslər baş verib və mən düşünürəm ki, son dönəmlər Azərbaycan hakimiyyətinin görünür ki, özlərinə müəyyən öhdəliklər götürməsinə rəğmən və bunun nəticəsi kimi Leyla Yunusu azad etməsinə rəğmən, bunun ardınca deməli Fuad Qəhrəmanlını həbs etməsi, İlqar Məmmədovun
Qafqazın azad olunması ilə bağlı Avropa Şurasında müəyyən gözləntilərin, ümidlərin yaranmasına rəğmən onun məhkəməsinin fevral ayına təyin edilməsi bütün bunlar o son ümidləri də deməli məhv etdi və son damlar rolunu oynadı və nəhayət ki sözsüz ki Amerika Kongresinin də Avropa Birliyinin də səbri tükənməz deyil və mən bir məsələni də xatırlatmaq istəyirəm. Axı Avropa Parlamentinin qətnaməsi bugün qəbul etməyib. Sentyabrda sanksiyalarla bağlı Avropa Komissiyasının rəhbərliyinə müraciətlə bağlı qətnamə qəbul edib Avropa Parlamenti. Yəni o bir neçə ay bundan öncə baş verib. Və sanksiyalarla bağlı bugünkü xəbərdarlıq bu qərardan öncə, bugünkü daha doğrusu təşəbbüsdən hələ qərar qəbul etməyib layihədir. Təşəbbüsdən öncə noyabr ayının 5-ci Amerika parlamentində dinləmələr olub və həmin dinləmələrdə Leyla Yunusun qızı Dinara Yunus iştirak edirdi, Richard Kazlariç iştirak edirdi, David Kramer iştirak edirdi, digərləri iştirak edirdi və həmin dinləmələr artıq sanksiyaların addım səsləridir və o səslərdən nəticə çıxartmaq lazımdır. Yəni, bugünkü proses bir günün içində yetişən proses deyil. Bu, aylarla, illərlə gələn yoldur. Keçən ilin bu vaxtlarından artıq dekabrından mətbuata sanksiyalarla bağlı xəbərdarlıqlar sızmağa başladı. Siz bilirsiniz, deməli Azərbaycan saatının deməli rəhbəri Qənimət Zahid sanksiya siyasəti ilə bağlı artıq bir xəbərdarlıq Avropa Birliyinin xəbərdarlıq məktubunda təqdim etmişdi. Sonradan o düzdür, reallaşmadı və bir müddət yəni bu özünün təqdim etdiyi informasiya deyildi. Bu Avropa Birliyinin rəhbərliyindən sızdırılan informasiya idi sözsüz. Ən böyük beynəlxalq qanun pozuntusu Azərbaycan torpaqlarının 20 il bundan əvvəl işğalı idi. Milli Məclisin deputatı Səməd Seyidov Avropa Şurası Parlament Assambleyasının baş katibi Torbjörn Jagland'ın dekabrın 16-sında Azərbaycanda insan haqlarına hörmət məsələsini araşdırmağa başladığı haqqında bəyanatına belə reaksiya verib. Gültəkin xanım, bəlkə, yenə də bəlkə ilə başlayıram mən suala, bəlkə də bütün bunların indi baş verməsi o deməkdir ki, doğrudan da Azərbaycana bir təzyiqdir o formada ki, Azərbaycan artıq bir yönünü təyin etsin, istiqamətini təyin etsin. Ola bilərmi? Məhz bunların ardarda baş verməsi. Birincisi, mən razıyam Səməd müəllimdən. Ən böyük Azərbaycana qarşı insan hüquqlarının pozuntusu sözsüz ki, Dağlıq Qarabağ ərazisinin işğalıdır. Azərbaycan torpaqlarının işğalıdır və digər heç bir insan hüquqlarına bağlı pozuntular bununla müqayisə edilə bilməz. Ancaq bir məsələ də var ki, bu bizim üçün ölkə daxilində Azərbaycanın işğal olunmamış ərazilərində insanların hüquq və azadlıqlarını pozmaq üçün bir bəhanə, bir əsas olmamalıdır. Yəni, biz bundan bir bəhanə kimi istifadə edib öz vətəndaşlarımızın hüququnu pozmamalıyıq. Əksinə, öz vətəndaşlarımıza elə bir şərait yaratmalıyıq ki, elə bir demokratik mühit formalaşdırmalıyıq ki, bu mühit Dağlıq Qarabağda yaşayan ermənilər üçündür. Yəni, gələcəkdə Azərbaycan vətəndaşlığını bərpa ediləcək ermənilər üçündür, çəkici olsun, cəlb edici Azərbaycan olsun. Vətəndaşı Azərbaycan vətəndaşı olan ermənilər üçün. Faktik olaraq bunlar belədir. Bəli, bəli. Çəkici olsun və bu baxımdan biz belə bir demokratik mühiti qurmağa çalışmalıyıq. Ancaq digər tərəfdən bir faktı da unutmayaq. Biz əgər doğrudan paradoks yaranır. Bir tərəfdən bildiririk ki, Azərbaycan əraziləri işğal olub və ən böyük insan haqlarının pozuntusu Azərbaycan ərazilərinin işğalıdır. Bu həqiqətdir. Amma digər tərəfdən biz həmin işğalın arxasında olan bir ölkə ilə bağlı strateji seçim edirik Rusiya ilə bağlı. Əgər biz işğalın aradan qaldırılması niyyətlərimizdə səmimi iksə, Azərbaycan hakimiyyətinə söhbət gedir. Azərbaycan necə strateji seçimini Rusiyanın xeyrinə ola bilər, edə bilər? O Rusiyanın ki, o Dağlıq Qarabağın işğalında birbaşa məsuliyyət daşıyır. O Rusiyanın ki, o Ermənistanın Ermənistan onun forpostu kimi bu gün də fəaliyyət göstərir. O Rusiyanın ki, o 366-cı motatıcı alayı ilə Xocalıda soyqırımını həyata keçirib ermənilərlə birlikdə. O Rusiyanın ki, o 20 yanvar 1990-cı ildə Bakıda qanlı yanvar hadisəsini törədib. O Rusiyanın ki, o Ermənistan ordusunu təmənnasız olaraq çox milyardlıq vəsaitlərə başa gələn silahla, sursatla təmin edir. O Rusiyanın ki, o bugün də Ermənistanla ümumi hava hücumundan müdafiə sistemi qurub. O Rusiyanın ki, o bugün Azərbaycanın təbii müttəfiqi olan, Azərbaycan ərazilərinin təminatçısı olan, Dağlıq Qarabağın işğalı ətraf bölgələrin işğalı aradan qaldırılmadığı üçün Ermənistanla bütün münasibətləri, diplomatik münasibətləri, iqtisadi, ticari münasibətləri kəsən Türkiyəyə qarşı barmaq sirkələyir, Türkiyənin ərazi bütövlüyünə təcavüz edir. Belə olan hal
halda bizim qərbdən gözləntilərimiz nədir? Yəni biz qərbin haqlı sualı yarana bilər ki, siz bizdən ərazi bütövlüyünüzün bərpası üçün kömək istəyirsiniz. Biz o köməyi, siyasi köməyi sizə veririk. Avropa Parlamentinin də, Avropa Birliyinin aparıcı dövlətlərinin, Almaniyanın digər ölkələrində, Amerika Birləşmiş Ştatlarının da işğal faktı ilə bağlı mövqeyi ortadadır. Onlar bir mənalı olaraq Dağlıq Qarabağ və digər ətraf işğal olmuş ətraf bölgələr üzərində Azərbaycan suverenliklərini tanıyırlar. Ancaq bütün bunların qarşılığında Azərbaycan Dağlıq Qarabağı işğal etmiş Rusiyaya tərəf strateji seçim edirsə və öz gələcəyini Rusiyada görürsə, təbii ki, bu biz bundan sonra Dağlıq Qarabağın azad olunması ilə bağlı qərbi hansı iradlar irəli sürə bilər? Amma suala cavab eşitmədim, Gülteç xanım. Yəni bu qərbi siz Rusiya tərəfə daha çox yönəltdiniz, amma mən qərblə bağlı sual vermişdim ki, bəlkə onlar Azərbaycana demək istəyirlər ki, siz artıq istiqamətinizi müəyyənləşdirin. Bizə tərəf gəlməyəcəksinizsə, biz sizi bax belə hədələyəcəyik. Yox, mən bununla da razı deyiləm. Birincisi, sizin sualınıza mənə elə gəlir, mən daha dərin cavab verdim. Amma yenə də başqa bir nümunə ilə cavab verəcəm. Ermənistana qarşı bugün bu qədər sərt sanksiyaların qəbul olunmasından söhbət getmir, düzdür. Son referendumda insan hüquqlarını pozan insanlarla bağlı müəyyən adımlar atıla bilər və Qara siyahı hazırlanır. Bəli, qara siyahı hazırlanır. Artıq bu barədə məlumat mətbuata açıqlamalar verilir, informasiyalar sızdırılır. Ancaq mən düşünmürəm ki, Ermənistanla bağlı bu qədər kəskin bir yanaşma olsun. Baxmayaraq ki, Ermənistan Azərbaycandan fərqli olaraq Kollektiv Təhlükəsizlik Şurasının üzvüdür. Azərbaycan siyasi seçimini hələ etməyib və o balans siyasətini sanki qorumağa çalışır. Bunun da artıq perspektivləri tükənir. Amma Ermənistan siyasi seçimini edib və bugün Ermənistan Rusiyanın yanındadır, Rusiyadan bir blokdadır. Bəs nə üçün bugün Ermənistana qarşı, Belarusun özünə qarşı bu qədər sərt sanksiyalar tətbiq edilmir? Çünki bu sanksiyalar Azərbaycanın siyasi seçim, strateji seçimi məsələsindən daha çox Azərbaycanda insan hüquqlarının acınacaqlı durumuyla bağlı qəbul edilən sanksiyalardır və ölkədə bugün 100-ə yaxın siyasi məhbusun olması ilə bağlı, onların sağlıq durumunun axı, deməli, həmin qərar layihəsinin özündə də var ki, bu insanların bir çoxu hətta tibbi yardımla təmin olunmur, dərmanlarla təmin olunmur, onların sağlıq durumu belə çox acınacaqlıdır. Ailələrə kütləvi təziqlər var, valideynlərin övladlardan imtinası, ailə üzvlərinin bir-birindən imtinası təcrübəsi qoyulur, 37-ci ilin təcrübələri yenidən bərpa edilir. Yəni, bax, Azərbaycan olan təziqlərin kökündə bax bu məsələlər dayanır. Yöntəm deyil. Ola bilsin, o faktorlar rol oynayır. Sözsüz ki, o faktorun da müəyyən rolu var. Çünki bir daha deyim ki, Qərb deyir ki, əgər Azərbaycan bizə strateji tərəfdaş kimi yanaşırsa, bizdən dəstək gözləyirsə Dağlıq Qarabağ probleminin həllində, ən azı o Dağlıq Qarabağı və ətraf bölgələri işğal edən qüvvənin yanında olmamalıdır və bu səmimiyyətini nümayiş etdirməlidir. Ancaq burada daha çox məsələlər sözsüz ki, insan hüquqları və demokratiya məsələləri ilə bağlıdır. Ölkədə baş verənlər mən istəyirdim ki, ard-arda bir analiz edək sizinlə. Ölkə daxilində çox təhlükəli və daim gərgin olan bir gündəm var hazırda. Evet. Özünüz bilirsiniz, ard-arda hadisələr baş verir. Nardaran hadisələrinə tutmuş, günəşli hadisələrinə qədər. Bəziləri hətta günəşli hadisələrini bir təxribat adlandıranlar var, amma bu rəsmi formada təsdiqlənmir. Amma nardaran hadisələri eyni zamanda burada bir çoxlarının, digər qüvvələrin barmağını olduğunu deyənlər də var, söyləyənlər də var. Azərbaycan hakimiyyəti, yəqin ki, bütün bu deyilənləri götür-qoy edir, analiz edir. Və hətta son dövrlər qərbə tərəf bir yumşalma da hiss olunur. Siz yəqin ki, verilən bəyanatlarda oxuyursunuz mətbuatı, izləyirsiniz sözsüz ki, verilən bəyanatlarda, verilən müsahibələrdə bunu görmək olar. Hətta prezidentin ailə yaxınlarından biri olan Nərgiz Paşayeva qərblə bağlı çox müsbət bir mesajlar verir cəmiyyətə, eyni zamanda elə hakimiyyətin özünə də. Daha öncə prezident özü Türkiyənin baş naziri Əhməd Davutoğlu ilə görüşündə çox ciddi bir bəyanat vermişdi. Yəni, biz bütün məsələlərdə Türkiyənin yanındayıq. Bu, çox böyük strateji bir bəyanat idi. G20-nin samitində Azərbaycan prezidenti ABŞ-a minnətdarlığını bildirir. Böyük Britaniyaya minnətdarlığını bildirir. Artıq yumşalma hiss olunurdu burada. Amma indi görünən odur ki, bütün bunların qarşılığında bir növ qərb özünü bir qədər çəkiyə mindirmiş kimi olur, özünü hasarlanmış kimi olur, geri çəkmiş kimi olur. Yəni, Azərbaycan bir addım gedirsə ona tərəf, bunlar niyə geri çəkilsinlər ki? Olmazdım ki, Azərbaycana onlar da daha yaxınlaşaydılar. Bilirsiniz, mən bir daha deyim ki, qismən artıq mən bu suala cavab verdim. Deklarativ xarakterli bəyanatlar var.
Və ortada həm prezidentin qeyd etdiyi məlum bəyanatı var, çox ciddi bir bəyanatdır. Bütün məsələlərdə Türkiyənin yanında olmaq, bəli, bu aydındır ki, Türkiyə NATO blokunun üzvüdür, Türkiyə Rusiya ilə qarşıdurma vəziyyətindədir. Bu çox ciddi siyasi yükü olan bir bəyanatdır. Onun ardınca Nərgiz xanımın müsahibəsi, bəli, və qərbə açıq artıq isti mesajlar var. Bu o reallıqdır. Amma mən şəxsən hesab edirəm ki, birincisi Azərbaycan hakimiyyətinin daxilində yekcins bir situasiya mövcud deyil və daxildə fərqli qüvvələr də var və 5-ci kolon sözsüz ki mövcuddur və bu 5-ci kolon Azərbaycanı hakimiyyətin dediyi hakimiyyətin, 5-ci kolon yox yəni. Yox, yox, təbii. Dediyi hakimiyyətin özünün içində olan 5-ci kolon və Azərbaycanı Rusiyaya doğru çəkmək istəyən, Azərbaycanı Rusiyaya doğru meylləndirmək istəyən 5-ci kolon aydın bəyanatlar səsləndirilir. Bəli, var və siz hətta görürsünüz ki, son Türkiyə olaylarına baxaq, Rusiya ilə qarşıdurması. Parlamentdə səslənən bəyanatlara baxın. Bir tip qrup insanlar, bunlar daha çox hakim ailəyə belə deyək də, yaxınlığından seçilən insanlar Rusiya dəstək bəyanatları səsləndirir, amma daha çox o 5-ci kolona yaxınlıqla seçilən insanlar daha çox Türkiyəni qınayırlar, Türkiyənin Rusiyadan üzrxahlıq edilməsini. Hiss olunur ki, orada da daxildə də bir tartışma var, daxildə də fikir müxtəlifliyi var və çox vəziyyət bir mənalı deyil. Ancaq istənilən halda deyilən hər bir bəyanatın arxasında açıq mesajlar addımlar olmalıdır. Hər bir mesaj konkret əməli addımlarla təsdiqini tapmalıdır. Leyla Yunusu azad etmək çox gözəl addımdır. Hərçənd bu Leyla xanımı bir il 4 ay həbsdə saxlamağın, onu çox ağır formada ölümcül xəstəyə çevirməyin, onun qaraciyərini sıradan çıxarmağın bədəli deyil və onu unutdura bilməz. Amma istənilən halda bu xəstə qadının humanitar əsaslarla azad olunması müsbət addımdır. Bəli. Ancaq bunun qarşılığında Fuad Qəhrəmanlının həbsi nə deməkdir? İlqar Məmmədovla bağlı Avropa Məhkəməsinin, Avropa Şurası Nazirlər Komitəsinin 4 qərarını görməzdən gəlmək nə deməkdir? Təbii ki, bütün bunlar müəyyən inamsızlıq yaradır. Sizin qeyd etdiyiniz hadisələr, Nardaran hadisələri ilə bağlı, deməli, Günəşli hadisələri ilə bağlı xarici ölkələrin barmağı, mən bunu istisna etmirəm. Yəni, Nardaran hadisələrində İranın iştirakı ilə bağlı, deməli, Günəşli hadisəsində şimal müdaxiləsi ilə bağlı fikirlər səsləndirilir. Yəni, təbii ki, hər bir versiyanın yaşamaq haqqı var. Kifayət qədər indiki, kifayət qədər mürəkkəb geopolitik durumda mən bu məsələləri əsla istisna etmirəm, xüsusilə Nardaranla bağlı çox ciddi şübhələr var. Ancaq bu şübhələr, bu narahatlıqlar, bu ehtimallar Azərbaycan hakimiyyətinin hər iki hadisəyə görə məsuliyyətini deməli, kölgələmir, kölgəyə salmır. Nardaran hadisələrində adekvat güc, qeyri-adekvat güc tətbiq olunub, orada insan itkisinə yol verməmək olardı, orada insan təlafatının qarşısını almaq olardı və bu hadisə sözsüz ki, hər birimizdə çox böyük təəssüf hissi doğurur. Orada 7 vətəndaşımız, soydaşımız, ikisi polis olmaqla dünyasını dəyişib. Mən onların hamısını Allahdan rəhmət diləyirəm. Eyni zamanda hələ də tam olaraq nə baş verdiyini, nə cəmiyyət, nə insanlar, nə vətəndaş cəmiyyət üzvləri, heç kəs bilmir. Mən də bilmirəm nə baş verib, cəmiyyətə təqdim olunmur, video görüntülər təqdim olunmur. Təqdim etsinlər cəmiyyətə. Hardan yarandı bunlardan təhlükəsi, necə oldu? Cəmiyyətə təqdim etsinlər, bəlkə doğrudan polisə hücum olub, biz də baxaq, qınıyaq, həmin hadisələrdə dövlət hakimiyyət orqanlarına qarşı hansı bir artıq əski hərəkət olubsa, biz də onu qınıyaq. Ancaq niyə bunlar bugünə qədər cəmiyyətə təqdim olunmur? Bax o Günəşli hadisəsinə gəlin. Yenə deyirəm, təxribat ola bilər, mən bunun ehtimalını da yüksək qiymətləndirəm, ancaq bu təxribat neft şirkətinin platformlarında olan qəza vəziyyətinə haqq qazandırmır axı. Platformların 40 ildən artıq təmir olunmamasına, orada çalışan işçilərin əlverişsiz hava şəraitinə baxmayaraq işlədilməsinə, həmin gün evə buraxılmamasına, BP-nin işçilərinə fərqli olaraq evə buraxılmamasına və ölümlə üz-üzə tərk edilməsinə haqq qazandırmır axı, xilas etmə işlərinin vaxtında və keyfiyyətli həyata keçirməməsinə bəraət qazandırmır axı. Bu baxımdan mən hesab eləyirəm ki, hətta təxribat faktı ortaya çıxsa belə, təbii ki, bununla hüquq mühafizə orqanları məşğul olacaqlar və dolğun məlumat qənaəti onlar ortaya qoyacaqlar. Ancaq istənilən halda, yəni Azərbaycan tərəfindən,
tərəfində məsuliyyəti var hər iki hadisədə və Azərbaycan tərəfi, yəni bu hərəkətsizliyinə görə və ya yanlış hərəkətlərinə görə də məsuliyyət daşıyır. Azərbaycan sizin dediklərinizdən belə çıxır ki, artıq geri çəkilməlidir, uçurumun kənarına geri çəkilməlidir və qərbin yanında olmalıdır. Bəh. Və eyni zamanda onun dediklərini də, yəni yaxşı formada insan haqlarına bağlı dediklərini də qəbul etməlidir. Amma çox qısa formada istəyirəm, olacaqmı? Gedəcəkmi qərbin yanına? Müəyyən müddət müqavimət cəhdləri olacaq. Çünki bu hakimiyyətin daxilində olan bir də deyim ki, kitrəliklə bağlıdır. Rusiya çəkən, Azərbaycanı Rusiya çəkən 5-ci kolonun müqaviməti ilə bağlıdır. Ancaq mən ən azı Türkiyə ilə Rusiya qarşı durmasının indiki kritik zamanda vəziyyətdə olması, Azərbaycan cəmiyyətinin əzici ağırlığın üstünlüklə bu məsələlərdə Türkiyənin yanında olması və dolayısıyla qərbin yanında olması eyni zamanda Azərbaycan prezidentinin 20-lərin görüşündəki buraxdığı isti mesajlar xüsusilə Türkiyənin başbakanı Əhməd Davutoğlu da görüşdə açıq və bir mənalı şəkildə Türkiyənin yanında bütün məsələlərdə Türkiyənin yanında olması ilə bağlı verdiyi bəyanata istinad edərək onu demək istəyirəm ki, yəqin ki müəyyən müqavimət olmasına rəğmən sonda Azərbaycan siyasi rəhbərliyinin qərarı düzgün qərar olacaq, qərbi seçəcəklər. Bu həm pragmatik qərar olar, hakimiyyətin öz maraqları baxımından düzgün qərar ola bilər, yəni bir xilas yolu görünər. Eyni zamanda Azərbaycanın dövlət maraqları baxımından, xalqımızın maraqları baxımından, Dağlıq Qarabağ probleminin ədalətli həlli maraqları baxımından hər mənada Azərbaycan cəmiyyətini qane edən bir qərar ola bilər və mən yenə də söhbətimin əvvəlinə qayıtmaq istəyirəm, ümidliyəm. Və optimist bir nota köklənmişəm. Ümid edirəm ki, Azərbaycan siyasi rəhbərliyi sonda özündə qətiyyət tapıb, cəsarət tapıb bu qərarı verəcək. Hər şey yaxşı olacaq. İnşallah, ümid edirəm. Təşəkkürümü bildirəm Gültəş xanım. Studiyamıza gəldiyiniz üçün və suallarımızı cavablandırdığınız üçün aktual verilişdə. Bugünkü qonağı siyasi şərhçi Gültəkin Hacıbəyli idi. Aktual verilişi bugünlük burada öz işini yekunlaşdırır. Görüşənə dək, salamat qalın.